Hörmətli izləyicilərimiz, səliqəli gözəl bir evin təqdimatındayıq. Mənzilimiz Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşir. Qanuni 3 otaqdır. 9 mərtəbəli liftli binanın 8-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 92 kvadrat metrdir. Sonda qiymət deyiləcək. Mənzilimiz kiçik kvadratla barterdə olunur. Bura mənzilimizin giriş qapısıdır. Mənzilin dəhlizidir. Sanitar qovşaqlar ayrı-ayrıdır. Mənzilimiz qubçalı mənzildir. Mənzilimiz Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşir. 9 mərtəbəli binanın 8-ci mərtəbəsində liftli binadır. Qanuni 3 otaqdır. Ümumi sahəsi 92 kvadrat metr. Kiçik kvadratla barterdə olunur. Sonda qiymət deyiləcək. Bura mənzilimizin zal hissəsidir. Mənzilimiz qubçalı mənzildir. Yataq otaqlarından biridir. Mənzildə 2 eyvan var. Biri bu otaqdadır, biri də mətbəxin qarşısındadır. Növbəti yataq otağımız. Mənzil kiçik kvadratla barterdə olunur. Qanuni 3 otaqdır. Ümumi sahəsi 92 kvadrat metrdir. Qubçalı mənzildir. Burada mənzilimizin mətbəx hissəsi. Soyuducunun yeridir. Burada yine eyvanımız var. Kombinin yeridir. Mənzilimizin qiyməti 135 min manat təşkil edir. Mənzil qubçalı mənzildir. Qranit olan yerlər isti döşəmədir. Mənzil kiçik ölçüdə olan mənzillə barterdə olunur. Mənzilimizin qiyməti 135 min manat təşkil edir. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.